Rusiyanın Il-76 hərbi nəqliyyat təyyarəsinin qəzaya uğraması nəticəsində 74 nəfər ölüb. RTV-nin məlumatına görə hadisə Belqrad vilayətində baş verib. Əraziyə xilas edicilər cəlb olunub. Hadisənin səbəbləri araşdırılır. Rusiya Müdafiə Nazirliyi qəzaya uğrayan təyyarədə Ukraynalı hərbi əsirlər və onları müşahidə edən şəxslərin, eləcə də 6 heyət üzvünün olduğunu açıqlayıb. Qeyd edək ki, Ukrayna bugün pilotsuz uçuş aparatları ilə Belqrada hücum edib.